Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Siz Samirəm, kanalımıza xoş gəlmisiniz. Sabunçu rayonu Zabrat 1 qəsəbəsində FF Marketin yaxınlığında yola yaxın 21 nömrəli poliklinikaya yaxın 81 nömrəli məktəbə yaxın yola yaxın deməli 2 sot torpaq sahəsində yerləşən bir mərtəbəli həyət evi saşa çıxıb. Evin sənəti torpağın kupçasıdır. Mərkəzi kanalizasiya sistemi quraşdırılıbdır. 8 daş kürsüdə tikilmişdir. Ətrafda yaşayış var. Sakit bir məhəllədə yerləşir. Qiyməti 70 min manatdır. Real alıcıya endirim olunacaqdır. İndi keçək evin təqdimatına. Koridor. Sağda bir zal yerləşir. Bu evin zalı da gördüyünüz kimi təmirlidir. Dairəvi şəkildə qoşadaşla tikilmişdir. 120 kvadrat metrdən ibarətdir bu ev. Keçiri disko otaqdır gördüyünüz kimi. Keçiri evin mətbəxinə. Mətbəx çox genişdir, normaldır, səliqəlidir həm də. Bu cürdür gördüyünüz kimi. Spotludur belə. Suyu, qaz işığı daimidir. İslik sistemi bu evdə kombidir. 4 otaqdan ibarətdir bu ev. Gördüyünüz kimi başda sağda bir yataq otağı yerləşir. 3 yataq otağı, bir zal, bir mətbəx. Bu da ikinci yataq otağıdır. Ən böyük otaq bu otaqdır. Səliqəlidir gördüyünüz kimi. Sizi çox yormaq istəmirəm. Gördüyünüz kimi koridoru bu cürdür. Keçir evin sanitar qovşağına. Qısa və konkret danışmaq istəyirəm. Çünki sizi çox yormaq istəmirəm. Evin sanitar qovşağıdır. Evdə bəzi tamamlanma işləri var. Yəni tamamlanıb veriləcək. Evin qiymətində endirim olunacaqdır. Nəqd satılır bu ev. Hər bir şəraiti var. Yaxınlığında 118 nömrəli marşrut keçir. Təcili satılır bu ev. Kanalımıza abunə olub videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Evlərinizi, bağlarınızı bizə yazdıra bilərsiniz. Nuray xanım gəlib evlərinizi çəkiliş eləyib reklama götürə bilər. Tez bir zamanda sata bilərik. Bir də sizdən çox xahiş eləyirəm ki, səhifədə gördüyünüz evləri almaq üçün bizə müraciət eləyin. Öncədən sizə təşəkkürümü bildirirəm. Təcili satılır. Bizi izləməyi unutmayın.